Ermənistan silahlı qüvvələrindən azad edilən yüksəkliklərdən və əlverişli mövqelərdən hərəkətə keçən Azərbaycan ordusunun bölmələri əldə olunmuş müvəffəqiyyəti artırmaq məqsədi ilə ƏDS hücum əməliyyatını davam etdirir. Bu barədə reporta Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Düşmənin müqavimət göstərdiyi mövqelərə raket, artilleri və aviasiya zərbələri endirməklə o sıxışdırılaraq əldə saxlamaq istədiyi hədlərdən geri çəkilməyə məcbur edilir. Talış kəndi ətrafındakı bir neçə əlverişli yüksəklik işğalçı qüvvələrdən təmizlənib, düşmən xeyli itki verib.